Tərtər -tər rayonunda yerləşən Sərsəng suanbarının suyu quruyur. Buna səbəb separatçıların Sərsəng suanbarında ekoloji fəlakət törətmələridir. Anbarın suyundan məqsədyönlü istifadə edilməməsi, eyni zamanda kənar müdaxilələrə yol verilməsi anbardan suvarma məqsədi ilə istifadə edilməsini mümkünçüsüz edir. Bu da öz növbəsində təkcə suanbarı üçün deyil, eyni zamanda ətraf ərazi üçün də böyük həcmdə ekoloji fəlakət yarada bilər.